Qaçar bəy, artıq sizə məlumdur ki, ölkədə bağlaşma ilə bağlı bir tarif şurasının yeni qərarı var. Xahiş edirik Azərbaycan Xaçapəsi Partiyasının Gəncə Şəhər Təşkilatının nümayəndəsi olaraq bu məsələyə münasibətinizi bildirərdiniz. Bu tarif şurasının qiymətini belə xalqa elan etmədən, bir gün qalmış elan etməklə yoxsullaşmış bu xalqın durumu daha ağır vəziyyətə düşür. Mən biraz satirik yazanam, deyirəm yəqin ki, xalqın sağlamlığı qeydinə qalırlar bunlar. Nə qədər piyada çox gəzərsə bu xalq sağlam olar. Çünki gətirdikləri bunların dərmanlarının hamısı saxtadır. Saxta dərmanlarla müalicə olunmur. Ən gözəl müalicə sulu piyada gəzməkdir. Yəni, təbii olaraq, sizin fikirləriniz bizə aydındır. Bu bağlaşmanın ümumiyyətlə sonucu nə gözləyirsiniz? Yəni, bu sonu əhalinin vəziyyəti, sosial durumu necə olacaq? Sosial durumu çox pis olacaq. Bu da, deyir, insan öləndə Allah Taala birinci ağılın əlindən alır. Yuxarıda oturanların Allah ağılın əlindən alır ki, xalqı bu ağır vəziyyətə salır. Və bu, qiyama bir hazırlıqdır. Çox sağ olun, bəy, müsahib olduğunuz üçün. Sağ olun. Pənar bəy, yəni uzun müddət siyasətlə məşğul olan bir insan kimi bu bağlaşmaya münasibətinizi bildirmək istəyir. Artıq məlum olduğu kimi ölkədə bir ajiotaj yaşanmaqdadır və hökumətin qiymət artımına münasibətinizi bildirmək istəyir və eyni zamanda bunun sonucu hara gətirib çıxaracağı ilə bağlı fikirlərinizi bölüşmək istəyirdik. Bilirsiniz, bu Tarif Şurasının bu qərarı Mən o bizim indiki deputatlar kimi demək istəmirəm. Gözlənilən idi. Nə mənada gözlənilən idi? Artıq ilin əvvəlindən bu anonsları vermişdilər. Sadəcə olaraq millətin, xalqın nəbzini yoxluyurdular. Bu artıq bu söz söhbətlər, bu şayələr xeyli vaxtı yaranmışdı ki, metro, bir də ictimai nəqliyyat gediş haqqı qalxacaq. Mən nəhayət də bu gediş haqqlarını Tarif Şurası adıyla. Əslində bu Tarif Şurası kim idi? Tarif Şurası yuxarıdan deyilməsə, İcra edici orqanlar. Onlar son qərarı verirlər, onların adından sənədləşdirilib gedir. Yəni, çox pis. Yəni, özdə birdən-birə bir 10%, 15% yox. Birdən-birə gediş haqları 50%. Sadəcə olaraq, mən bu fikri, belə öz şəxsi fikrimdir, tam məsuliyyətlə deyirəm ki, bu ölkədə olan və yaxud da ki, o nəqliyyat sistemində olan kəm kəsirləri xalqın hesabına ödəməkdir. Xalqın hesabına bu kəm kəsirləri bir balaca örtmək istəyirlər. Və ondan əlavə də bizim bugünkü deputatlarımız, yəni millət vəkillərimiz, yəni bizim güvəki seçkilərimiz, mən o günü sosial şəbəkələrdə deyinib baxıram, qulaq asıram, sadəcə olaraq onların yerinə mən utandım. Biri var, mən doğrudan tanımıram, o elə çox da deyil ki, deyəsən ki, bir 500-600 nəfər deputatımız var, onu haradan tanıyacaq, bir təzə mən adını eşidirəm, Eldəniz Səfərov, heç bilmirəm da haradan seçilib. Bir söz işlətdi, bir də Vüqar Səfərli Səfərləmirəmsə, keçmiş deputat. Bunlar elə danışdılar ki, elə bil ki, bu millətin pul, var dövlət cibini deşir, elə də bu gözlənilən idi, belə dolmalı idi, çox vaxtında və yerində güvəki verilmiş bir qərardır. Hansı müvacib nə? Belə mən ona gəlmək istəyirəm ki, sadəcə olaraq bunlar bu millətin xalqın cibini, xalqın güzəranını özlərinin ciblərinlə ölçürlər. Mən bir-iki deputat istisna eləmək şərti ilə mən bir nəfəsə bir 10-15 yaxın tanıdığım deputatların Gəncə və Gəncə ətrafındakı çox böyük bizneslərini deyərəm mən. Çox böyük bizneslərini. Hələ o özlərinin maaşlarını demirəm, ha. 5-10 hektarlarla parniklərini deyə bilərəm. Bunlar bugün xalqın güzəranını onunla ölçürlər. Elə bilirlər bunların olduqları kimi bu qara cəmaatın da elə imkanları başından aşıb, daşıb. Genişdir. Və ondan əlavə, bir də mən dünən sosial şəbəkələrdə bir yerə rast gəldim. Bu statistika ilə bağlı. Azərbaycanda orta əmək haqqının 308 dollar olmağı və bu da təxminən eləyir 520-525 manat. Mən bilmirəm bunları haradan götürürlər, necə hesablayırlar, hansı formada hesablayırlar. Azərbaycanın orta əmək haqqı 100-120-150 manat.
Yəni mənim o hesablamamla, yəni mənim gördüyüm bu ətrafımızda olan cəmaatın lap əsər büdcə təşkilatından aldığı maaşın 150 manat tibb işçilərinin bu dəqiqə lap belə 8 saat dayanmadan işləyən tibb işçiləri var. Maaşları 150-170 manatdır. Aylıq maaşları. Maksimum onların, mən orta tibb işçilərinə danışıram ha. Həkim 250-300 manatdır. Yəni bunların hardan gəlib çıxır bu statistika? Sadəcə olaraq, yəni mən bilmirəm bunları hardan gəlir. Sadəcə olaraq elə bil ki, kimlərsə də ölkədə, hakimiyyətdə, bilərəkdən, dövlətdə bilərəkdən elə bil ki, hakimiyyətlə xalq arasında uçurum yaradırlar. Elə bil ki, bilərəkdən burada özləri bir qarşı durma yaratmağa çalışırlar. Bax, bu Tarif Şurasının axırıncı bu qərarı, hələ bundan sonra da, Allah göstərməsin, başqa bir şeylər gözlənilir. Yanacağın, sonra bu işığın, neftin, müəyyən benzinin bu qiymətlərini zadın qalxması da, yəni kommunal xidmətlərin də qalxması gözlənilir. Və buna qarşısında artıq bir replika turlanılıbdır. Yəni, yenə xalqın nəbzi yoxlanılır. Sadəcə olaraq, yəni bu çox bir ölkədə hələlik elə bir ciddi hiss olunmur. Amma bu fəlakətə doğru aparır. Mən çox xahiş edərdim, lap belə başda prezident olmaq şərti ilə, yuxarıdakı bu milləti, xalqı, əgər kimsə sevirsə də, onlar bu şeylərə biraz həssas, çox ciddi yanaşsınlar. Bunların hamısı, bu sosial problemlərin, sosial bu şeylərin hamısı ölkədə gərginlik yaratmaq üçün hesablanılır. Mən keçən dəfə bu Gəncədə olan hadisələrdən bağlı öz fikrimi bildirdim. Burada yenə hakimiyyətdə kanalların savaşıdır bu. Bu metronun qalxması, metroya bir xeyli bundan qabaq 6-7 milyard vəsait sərf olunub. Amma metronu biz bu Mingəçevir hadisələrdə gördük ki, metronun vəziyyəti nəcürdür. Yəni bu millətə, xalqa acıq oldu. Yenə təkrar edirəm ki, bunları ört-basdır eləmək və müəyyən o kəmkəsirləri bundan kompensirovat eləmək istəyir. Bu sosial şəbəkələrdə öz fikrini bildirən, mən deputatlardan bir nəfərdən demək olar ki, bir 60-70% razı qaldım. O da Fazil Mustafa idi. Fazil Mustafa bu şeyə öz fikirlərini, yəni tam obyektiv, real xalqı nəzərə alaraq fikrini söyləyir. Yoxsa başqaları da var, nə bilim, adlarını çəkmək istəmirəm. İlla belə əvvəldən münasibətim olanlar da var. Onlar ya indi bilmirəm, artıq özlərinin vəziyyətləri başqadır və yaxud da ki, artıq gedib hansısa da bir kimlərisə də ətəyindən yapışıblar. Ona görə də onlar da artıq düzdür. Yəni, söhbətdən belə məlum oldu ki, bunun sonu sosial partlayışa gətirib çıxaracaq. Təbii ki, bu özdə bilərəkdən aparırlar. Bir elə bir xüsus qruplar var. Xüsus qruplar var. Bax, indi düzdür, bugünkü bu mövzumuza aidiyyət yoxdur. Amma hakimiyyətdə bu prezident seçkilərindən sonra müəyyən yuxarı eşalonda müəyyən dəyişikliklər oldu. Yəni gördük ki, Sosial Təminat Naziridir, sonra Kənd Təsərrüfatı Naziridir, Ekologiya Naziridir, Qaçınkomdur. Bunlar dəyişdi. Yəni biz də əvvəlcədən yəni tanıdıqlarımız da vardı bunların içində. Təqdirə layiq hesab elədik ki, əksəriyyəti cavanlardır, belə filandır, bəlkə iş görələr. Mən bir bu Qaçınkoma qoyulan Rövşən Rzayevdən başqa, yəni onların heç birinin iş gördüyünü görmürəm. Onlar ancaq köhnəni eşələməklə məşğuldurlar. Bir Rövşən də başını sallayıb, Rövşən Rzayev, yəni özünə aid olan işlə məşğul olur. Bir də azdan çoxdan bu qaçqınların o yığılıb qalmış problemlərindən gücü çatdığı qədər məşğul olmağa çalışır. Sadəcə olaraq bir daha təkrar edirəm ki, biraz ölkə rəhbərliyi bu ona çatan məlumatları, o aidiyyəti qurumların onlara ötürdükləri informasiyaları saf sürüyü eləsinlər. Bu xalqın, millətin bu ağır günündə xalqın, milləti artıq rəzalətə, bu səfalətə sürükləməsinlər. Yəni, çox sağ olun, Pənar bəy, müsahibə olduğunuz üçün təşəkkür edirik. Sağ olun, Allah razı olsun. Salman bəy, Ümumiyyət Partiyasının Gəncə Şəhər Təşkilatının sədrisiniz. Yəni, qiymət artımı ilə bağlı, yəni, məsələyə münasibəti öyrənmək istədik. Ümumiyyətlə, partiyanın mövqeyi də bizim üçün maraqlıdır. Bugün Ümumiyyət Partiyası bu sosial problemlərin bu qədər çoxaldığı bir dönəmdə, onsuz da o sosial durumu ağır olan
millətin daha o belə ağırlaşdırılan hallara gətirib çıxarılması nəyin göstəricisidir? Yəni bu məsələ münasibəti bildirməyinizi xahiş edirik. Çox sağ olun. İlk öncə onu vurğulayım ki, ölkədə səhv idarə etmə üsulu xalqı taqətdən salıb. Bundan da betəri, bundan da təhlükəlisi xalqı laqeydləşdirir. Bu ən təhlükəlidir. İnsanlar taqətdən düşər, xalq taqətdən düşər və bir zaman özündə güc tapıb bu problemlərinə qarşı mübarizə edə bilər. Belə deyək, hökumətin ona qarşı yönələn bu cür səhv idarə etməsinə qarşı özünün etirazını bildirə bilər. Amma laqeydləşmək daha böyük təhlükəli bir tendensiyadır Azərbaycanda. Mən bunun üçün çox narahatam. O cümlədən partiyamızın mərkəz aparatına da bu ifadələr dəfələrlə işləmişəm. Azərbaycan hökuməti son baş nazir təyinatından sonra ilk dəfə Azərbaycanda bu səhv qərarı Tarif Şurasının vasitəsindən elan elədi ki, deməli, sərnişin daşınmada, avtobuslarda, metrolarda, o cümlədən şəhərlər arası gedişatda hər kilometrə 2,44 qəpikdən hər kilometr hesablansın. Hesablamırlar ki, bəyək bundan öncə də fikirlərimdə bildirdim ki, bəs bu insanlar hesablamır ki, Azərbaycanda dövlət büdcəsindən maliyyələşən insanların cəmi 850 min olmasına baxmayaraq, ölkə əhalisinin xeyli hissəsi nəinki maaş təqaüd almır, ümumiyyətlə ailəsinin bir qəp belə büdcəsinə pul daxil olmur. Bu insanlar bugün avtobusla deyək uzaq bir mənzilə getməyə bacarmırlarsa, bunun qiymətini sən 50% artırmaqla bunu hansı təşəbbüsü irəli sürürsən, hansı fikirdə yönəlmirsən? Azərbaycan əhalisinin vəziyyəti çox çətindir. Bunu həm bir partiya üzvü kimi deyirəm, həm bir partiyanın yerli təşkilatın rəhbəri kimi deyirəm, həm də bir vətəndaş kimi deyirəm. Azərbaycanda həqiqətən insanların vəziyyəti çox çətindir. Nəinki yol haqqını ödəmək imkanları onsuz 20 qəpiyin yox idi. Bakı şəhərində metroda insanların 20 qəpiyə bir gündə deyək ki, vətəndaş ya bir ailənin büdcəsindən birdən 3 ya 4 nəfər təkcə bir marşrutdan yox gündə iş yerinə getmək üçün 2 marşrutu dəyişməsi olur. Deməli, bir gündə bayaq 60 qəpdən bir nəfər 2 marşruta getməyə, gəlməyə də 60 qəpdən verəndə bu 1-20 ilik, bir ailədə 4 nəfər işləyirsə 6-7 manat pul edir. Və bu pullar gör ailə başına gəlir 100 manat ayda, 200 manata çıxır. Deməli, ölkədə hər bir ailəyə, orta statistik məlumatla hər bir ailəyə 80-60-100 manata yaxın ziyan dəyir. Ailə büdcəsinə. Ailə büdcəsinə, bəli. Və mən bugün sərin daşınmada qiymətlərin artırmasına heç bir lüzum görmürəm. Birincisi, son dövrlər, xüsusilə son 2008-ci ildə bizim milli sərvətimiz olan neftin qiyməti dünyada, dünya birjalarında, neft birjalarında artır. Üzdə belə deyək, səmərəli şəkildə artır. Artıq deyək ki, 80 dollara yaxın neftin dünya birjasında qiyməti özü Azərlight neftinin ən keyfiyyətli neft kimi qiyməti qalxır. Azərbaycanın büdcəsinə bu il təkcə neftdən gələn gəlirlərin, təkcə neftdən gələn əlavə gəlirlərin hesabı 3 milyard dollardır. Bunu da Azərbaycan manatına çevriləndə 5 milyard manatdan artıq edir. Bu qədər neft gəlirlərinin əlavə olaraq, keçən iki büdcədən fərqli olaraq gəldiyi bir halda sərin daşınmada kasıb təbəqənin istifadə elədiyi, deyək ki, avtobuslardan, metrodan istifadə elədiyi qiymətləri bu qədər qaldırmağa, 50% qaldırmağa dəyərdir. Bu, hakimiyyətin özünün korrupsiya səsində bulaşmasının bir göstəricisidir. Azərbaycanda Azərbaycan hökuməti, Azərbaycanda olan məmurlar sanki Azərbaycana özlərinin bir obyekti kimi baxırlar. Amma bu obyekti müvəqqəti hesab elədikləri üçün məhz gündə daha çox tutalamağa çalışırlar ki, Azərbaycan büdcəsini istədiyi səmtə yönətsinlər, istədiyi şeyləri pullar. Bu 3 milyard dollar ki dediyim pullar var. Bunu yemək üçün işarələr lazımdır, bunu yemək üçün bəhanələr lazımdır. Müəyyən qədər sərin daşınmağa ayrılırlar. Və bəx, fikrimdə, özümdə çatdırmağa biraz tələsidim, bir fikir qeyd edeyim. Işıqda da, digər enerji daşıcılarında da Mingəçevir SES-də baş vermiş hadisələr məhz işıqların qiymətinin artırılmasına da bir növ, belə deyək, stop qoydu. İşarda verdi, işart oldu deyək də. Bəli, mən sizə deyirəm, yaxın gələcəkdə, yaxın tezdə, keçən ayın birində, məsələn, bu avqustun 1-i ki, bugündür, eylül ayının birində məndə məlumat var idi ki, işıqların
Yəni enerji daşıyıcılarının qiymətləri də artırılmalıdır. Amma təbii ki olmadı. Bu Mingəçevir SES-də baş vermiş hadisə. Yəni qiymətlər olaraq qaldıracaqlar. Birdən bir hamısını qaldırmaq. Mingəçevir su elektrik stansiyasında baş vermiş hadisələr hökuməti bir növ xalqın qəzəmindən qorumaq üçün bir növ saxladılar. Amma yaxın gələcəkdə, çünki Azərbaycan büdcəsində gələn gəlirlər, Azərbaycan büdcəsini bu korrupsioner məmurlar istədiyi səmtə xərclamaq üçün müxtəlif səmtlərə paylayırlar. Büdcəni öz aralarında dədələrin malları kimi bölmək istəyirlər. Amma xalqın qarşısına qalan bir hökumət yoxdur. Hətta sonuncu baş nazirin təyinatından sonra mən də açıq deyim, bir siyasətçi kimi, bir partiyanın yerli təşkilatının rəhbəri kimi, yumşaq desək, mən də inandım ki, Azərbaycanda nisbətən islahatlar olar, yeni bir hökumət qurulub, Azərbaycanda əhalinin, xalqın xeyrinə nəsə də bir xeyli bir işlər apara bilər. Amma bunlar durmadı. Əksinə, ilk olaraq kasıb təbəqənin istifadə elədiyi nəqliyyatın qiymətlərin bahalanmasını başladılar. Bugün dövlətdə olan yüzlərlə, minlərlə heç bir şeyə xidmət eləməyən məmur təbəqəsi var ki, onların heç biri kütləvi, yəni ictimai nəqliyyatdan istifadə eləmirlər. Ümumiyyətlə, ictimai nəqliyyatın nə vaxt mindikləri artıq onların bəlkə diqqətindən çıxır. İstifadə eləmirlər. Ona görə də sərin daşımada qiymətlərin artması bu iqtidar üçün heç bir əhəmiyyət kəsb eləmir. Və o cümlədən deyim ki, bizim 11-li məclisdə oturan deputatlarımız, mən heç bir haqqında təhqiramiz ifadə işlətə bilmirəm, istəmirəm də. Amma bir şey deyim ki, çox ayıb olsun. Həmin deputatlar 3 minə yaxın maaş alırlar. Mən sosial şəbəkələrdə oxuyuram ki, deyirlər ki, yəni bu sərnişin daşınmada qiymətlərin bu dərəcə qiymətlərin artırılmasını bu dərəcə şouya çevirmək olmaz. Ay rəhmətli nəvəsi, qiymətlər artır, hər ailə büdcəsinə mən dedim də bir 50-60 manat ziyan dəyər, 150 manat orta statistik təqaüd olan insan ailəsinə hər ayda bir 50-60 manat ziyan dəyərsə, bunu nə şişirtməsinlər? Bunun üçün cəmaat bu şişirtmək bu etirazdır sadəcə cəmaatın bu gün başına gələn qərardır. Amma bayaq dediyim ən gərgin, ən pis tendensiya odur ki, insanlar laqeydləşir. Amma hesab edirəm ki, yaxın gələcəkdə, yəni bu sərnişin daşınmada avtobusların şəhərlər arası marşrutlarda qiymətinin artması hökmən aşağı səviyyədə olan xalqın sosial vəziyyətinə təsir edəcək və bu xalq yəqin ki, bu sosial partlayışa çıxardacaqsa, ondan sonra bu iqtidar günahkar hesab olunacaq. Bəy, yəni partiyanın mövqeyi ilə bağlı bir necə kəlmə xahiş edirik son olaraq? Partiyamızdan mövqeyi də budur. Təbii ki, Azərbaycanda baş verən bütün o neqativ hadisələrin hamısına mərfi münasibət kimi mövqeyini qoyur. Onun da böyük bir şəhər təşkilatının rəhbəri kimi mən də partiyanın mövqeyinin tam ifadəçisi kimi yox, amma onun bir böyük bir şəhərdəki nümayəndəsi kimi mövqeyini ifadə eləməyə özümdə güc tapıram. Çox sağ olun, bəy, müsahib olduğunuz üçün. Buyurun, təşəkkür edirəm, Allah razı olsun.